orqanlarının nümayəndələri, rəhbərləri imkan vermirlər. Xüsusilə bölgələrdə. Əgər kimsə bir balaca indi özü üçün iş qurursa, gəlirlər, bir zəli kimi yapışırlar bunun bədənindən, sorurlar onun qanını. Belə adamlara qarşı çox ciddi tədbirlər görüləcəkdir. Hüquq-mühafizə orqanları artıq məndən çox ciddi tapşırıq alıblar və siz nazir kimi çalışmalısınız ki, belə hallara yol verilməsin. Əgər yol verilərsə, dərhal məni məlumatlandırın. Belə yaramaz məmurlara qarşı ən ciddi sanksiyalar və tədbirlər görüləcəkdir. Kanalımıza şikayət Ağcabədi rayonu Boyat kənd Uşaq Musiqi Məktəbinin bir qrup müəllim və valideynlərindən gəldi. Boyat kənd sakini Şamil Qarayev və kənd sakini Aliyar Hüseynov sözü gedən məktəbdə acınacaqlı vəziyyətin olduğunu bildirir. Vətəndaşlar dəfələrlə aidiyyatı qurumlara müraciət etsələr də, onların müraciətlərinə məhəl qoyulmadıqlarını qeyd edirlər. Şamil Qarayev ölkə başçısına müraciət etdiyi üçün məktəb rəhbəri Şahnaz müəllimə tərəfindən ona qarşı qərəzli mövqe göstərildiyini, onun müəllim fəaliyyətinin icrasında çətinliklər yaradıldığını, onun dərs saatının azaldıldığını bildirir. Həmçinin məktəbdən artıq bir neçə şagirdin çıxarılacağını da bildirən Şahnaz müəllimə səbəbin Şamil Qarayevin şikayət etməsini və ona heç kim qarşı qoya bilməyəcəyini, onun arxasında duran, onu qoruyan Qarabağ Regional Mədəniyyət İdarəsinin müdiri Qalib müəllim durduğunu və o nə desə onunla birgə hərəkət etdiyini bildirirlər. Vətəndaşlar iddia edir ki, Şahnaz müəllimə Boyat kənd Uşaq Musiqi Məktəbinin rəhbəri olduğu məktəbdə istilik sisteminin olmaması, musiqi alətlərinin yararsız vəziyyətdə olmasını, sinif otaqlarının müəllimlərin şəxsi vəsaiti hesabına tikildiyini bildirir. İllərdir bu məktəbdə təmir işləri getmədiyini, lakin vətəndaşlar məktəbə ayrılan inventarın və yeni musiqi alətlərinin bu məktəbə verilməməsinin səbəbkarı məktəbin rəhbəri və Qarabağ Regional Mədəniyyət İdarəsinin müdiri Qalib müəllim tərəfindən mənimsənməsi olduğunu bildirirlər. Vətəndaşlar gələcəyimiz olan körpələrimizin məktəbə dəftər qələm əvəzinə odun şələsi daşıdığını bildirir. Sözü gedən məsələlərlə bağlı Qarabağ Regional Mədəniyyət İdarəsi ilə əlaqə saxladıq. Bu qədər yazılan məktublara, müraciətlərə rəğmən məsələdən xəbərdar olmadıqlarını bildirdilər. İndi isə olunan iddiaları daha ətraflı vətəndaşların öz dillərindən dinləyək. Ağcabədi rayon Boyat kənd sakini Qarayev Şamil İlhamoğlu. 1998-ci ildən mən Uşaq Musiqi Məktəbində dərs keçirəm. Hal-hazırda bu günkü gündə 2024-cü ildə mən bu qışı öz sinifimdə peş vermədilər. 18 sinifə qarşılıqlı 4 dənə salarka peçi yanıb. 18 sinifə qarşılıqlı. Şahnaz müəllim mənim otağından girəndə deyir ki, bu belə olmalıdır. Deyirəm, niyə belə olmalıdır? Deyir, mənim arxamda Qalib müəllimdir. Yəni, bu belə olmalıdır. Alətlər yoxdur. Mən 98-ci ildən işləyirəm, eyni alətlərdir. Yəni, alətlər bərbat gündədir, siniflər bərbat gündədir. Öz vəsaitimizlə 11 sinif 1 deyimişik, 3 sinif 1 deyimişik. Deyir ki, bu belə olmalıdır. Nə deyirik? Deyirlər, bu belə olmalıdır. İndi də mən cənab prezidentimizə şikayət verdiyimə görə bizdən Şahnaz Əhmədova məktəbimizin direktoru deyir ki, siz niyə cənab prezidentimizə olan nöqsanları çatdırırsınız ki, biz də bu uşaqları çıxardırıq. Bir neçə müəllim gedib Qalib müəllim yanına, Qalib müəllim də həmçinin eyni sözü deyib ki, Şamil müəllim şikayəti geri götürsün, şikayəti geri götürsün, biz də uşaq çıxartmayaq. Necə yəni, siz şikayət etdiyinizə görə evlatlarınız məktəbdən çıxarılır mı? Yox, evlatlarımız yox. Kənd sakinlərinin övladları, kənd sakinlərinin övladları. Sizə qohum olanlar çıxır yoxsa? Yox, mənim öz dərs saatımdan kəsdi ki, deyir, hələ bu başlanğıcdır, hələ getdiksən kəsəcəyik, may ayında da bir 10 uşaq çıxardır. Səbəb nə göstərir? Səbəb göstərir ki, şikayət verdiyinizə görə. Bax, mən bu yüzlərlə məktublar gedir, bax, bu yüzlərlə əlimizdə olan faktlar gedir, bax, disklər. Bax, bunların hamısı, bax, çəkilişdir, bax. Bax, bunun hamısı məktublar, yüzlərlə məktublar gedir. Bu, bilmirəm, niyə gizlənilir, cənab prezidentimizə bunlar niyə ötürülmür. Bax, burada da məktublardır, bax. Bunun hamısı məktublardır, hamısı əsassız qalır. Baxan, belə ki, bizim cənab prezidentimiz deyir, mənə siqnal verin, biz də olan nöqsanları veririk. Məktəbə cari remonta pul ayrılır, 1 manat 98-ci ildən bugünə qədər 1 manat o məktəbə bir kutu kraska verilməyib. Ya bir heç nə bir, deyir, bu belə olmalıdır, dövlətin deyir, büdcəsində deyir, pul yoxdur.
Ona görə də biz heç nə edə bilmirik. Mən özüm Yeni Azərbaycan Partiyasının üzvüyəm, ailəri isə Yeni Azərbaycan Partiyasının üzvüyük. Biz bu hakimiyyəti dəstəkləyirik. Allah cənab prezidentimizin canı sağ olasın. Mən belə fikirləşirəm ki, yəqin ki, bu qısa vaxtda, yəqin ki, biz cənab prezidentimizdən görüş istəyirik. Yəni bizi görüşək olan əlimizdə çox vaxtlarımız var. Yəni o olanla 2021-ci ilin saray arxası ortada olmadı, verilmədi, odun peçi yandırdıq. Qarmon bərbat vəziyyətdə, pianinalar bərbat vəziyyətdə. Deyir ki, bu belə olmalıdır. Niyə belə olmalıdır, mən bilmirəm. Yəni bizə də hədə, qorxu, ancaq ki, hə, sən şikayəti geri götür, cənab prezidentimizə verməkinə şikayəti, biz də uşaq çıxartmayaq. Demək biz deyəndə bizə hədə gəlirlər, qorxu gəlirlər. Kim gəlir hədə qorxu? Hədə qorxu Məktəbin rəhbəri Şahnaz müəllimə, Qalib müəllim də oradan deyir ki, Şahnaz müəllim şikayəti geri götürsün, Şahnaz müəllimə deyir. Qalib müəllim kimdir? Regionun, Qarabağ Regional Mədəniyyət İdarəsinin rəisi. Yəni, biz... yəni o deyib, özümüzə deyib, yoxsa... Yox, bu Şahnaz müəllimə burada məktəbdə mənə deyib. Bir neçə müəllimdə Qalib müəllimin yanına gediblər, orada deyilib ki, Qalib müəllim deyib ki, o məktəbdən Şamil müəllim 264 dənə deyib məktub gəlib mənim ünvanıma. Mən səhv yazmamışam, mənə o nöqsanları yazıram. Mən yenə deyirəm, 98-ci ildən işləyirəm, o məktəbə bir manat olsun, bir qutu kraska nə eləmişik, özümüz eləmişik. Nə işlər görmüşüksə, öz vəsaitimizlə görmüşük. Hansı qurumlara yolluyuruq bu məktublarımız cənab prezidentimizə çatmır. Niyə baxılmır? Niyə baxılmır da? Niyə örtbasdır edilir? Və cənab prezidentimiz axı vurğuluyur ki, mənə siqnal verin, olan nöqsanları verin. Yanına girmək olmur. Yanına girsən Şahnaz müəllim, mənim deyir, mənim arxamda Qalib müəllim durur. Bu belə biz gözəl ölkədə yaşayırıq axı. Bizim gözəl prezidentimiz var, Allah canı sağ eləsin. Bəs bir belə də bir haqsızlıq olar. Bəs bir belə də ki, mən məktəbdə müəllim kimi yox, mən kölə kimiyəm. Gəlir müəllimlərə deyir ki, Şamil müəllim şikayət verdiyinə görə uşaq çıxacaq. Belə olmalıdır. Biz belə yaşamalıyıq. Mən yenə deyirəm, biz gözəl ölkədə yaşayırıq. Bizim gözəl prezidentimiz var, Allah canı sağ eləsin. Şamil müəllim, biraz öncə qeyd etdiniz ki, məktəbdə sinif otaqlarını özünüz tikmisiniz, öz vəsaitinizlə. Bəli, bəli, bəli. Yəni neçə sinif otaq tikirik burada? 11 sinif bir tikmişik, 3 sinifdə bir tikmişik. 14 sinif. Yəni öz vəsaitinizlə. Öz vəsaitimizlə. Heç bir yəni bizə heç bir dənə deyirəm bir qutu kraska verilməyib. Bir qutu kraska. Alətlər bərbad gündədir. Yəni bu bir belə sinifə nə qədər xərc getdi? Bir sinifə nə qədər maliyyə xərci çəkdi? Yox, valla onu xatırlamıram, amma yəni ki... Neçənci ildə deyimisiniz, ən axırıncı sinifi? Ən axırıncı sinifi harca 5 il bundan qabaq deyimişik. Neçənci ildən başlayıb, neçənci ilə 18 sinif elətmişsiniz buranı? Təxminən 450 manatdan hər sinifə məlumlərdən buluyor, təxminən. Hər sinifə 450 manat? 450 manat buluyor. Fövqəladiyyə zəhv vururuq ki, şunurlar gedir, siniflərin üstündən gedir, üstləri açıqdır. Gəlirlər, niyə ört bastır olunur, mən başa düşə bilmirəm. Əlimdə mənim faktlarım var. Yəni, faktlar hamısı mənim əlimdədir. Yəni, biz bu bir... Mən sentyabr ayından indiyənə qədər, sentyabrdan aprel ayıdır, aprelə qədər, indiyənə qədər mən nə qədər yüzlərlə məktub yollamışıq. Yəni, buna niyə baxılmır? Həqiqətən Boyaq Məktəbi... Özünüzü təqdim edin. Şeyin ovalıyaq. Həqiqətən Boyaq Musiqi Məktəbini çox bərbat aldı. Ona görə bərbat aldı ki, siniflər çox qədalı vəziyyətdədir. Dəncə sinifin biri yanıq, parası polu var, parası yoxdur. Dəncə onun da çəkilişi var. Onu dəfələrlə aidiyyəti qurumlara müraciət olunur. Nazirliyə müraciət, Nazirliyin şöbə müdürü ümidləndir, gəldi. Dəncə buna göz yumdu getdi, gördü. Dedi, bu tədbir görünəcək, heç bir tədbir görünmədi. Mədəniyyət, musiqi məktəbində olan... Necə yəni, Mədəniyyət Nazirliyinin nümayəndəsi... Nümayəndəsi gəldi, baxış keçirdi, çıxdı, getdi, heç bir tədbir də görünmədi. Fövqəladə hallara məlumat verdik, o da heç bir tədbir görmədi. Musiqi məktəbində də 18 sinifə qarşı 4 dənə sinifdə peş yandı. Yaxşı, bəs onda bu 4 dənə sinifdə o... 14 sinif nə yandırıb, necə oturub o sinifdə? 14 sinifdə peç olmuyor, nə yanacaq olmuyor, nə peç olmuyor. Onda dərs getməyibmi bu qış fəslində? Necə? Məktəbdə dərs getməyibmi qış fəslində? Gedib, us kimi siniflər. Şəxsən mən bu uşaq gedirdi, 5 dəqiqə növbəti gözləyirdi, 5 dəqiqə bu məlum olan 10 nəyəsə yarım saat, 45 dəqiqə dərsin ki, cingim qaçırdı. O sinifdə oturmamında da. Dəfələrlə onu müraciət elədik, regionlar, mədəniyyət nazirliyinə, hər tərəfə yolladıq. Mənim sinifdə bu qış Şahnaz müəllimə peş vermədi. Bu kimi otaqda
Mənim əlimdə çəkilişlərim də var da, yəni hamısını çəkmişəm. Mən əlimdə faktlarım da var ki, bizə 4 sinifə peş yandı. O da məktəbin rəhbərinə gedib deyirsən, deyir ki, mən bu deyir belə olmalıdır. Və həqiqətən mi bu belə olmalıdır mı? Biz də bilək ki, bu belə olmalıdır, biz də gedib sakitcə duraq. Amma biz, mən yenə deyirəm, bizim gözəl ölkədə yaşayırıq, bizim gözəl prezidentimiz var, Allah canını sağ eləsin, biz neft olan ölkədə yaşayırıq. Bizim hər şey bu oldu. Biz 44 günlük müharibədə cənab prezidentimizin, Allah canını sağ eləsin, bizim aylıq maaşlarımız vaxtı-vaxtında vuruldu. Amma ayrılan pulu, cənab prezidentimiz, ayrılan pulu, dövlətdən ayrılan pulu mənimsənilir. Bir manat olsun, məktəblərə pul ayrılmır. Ancaq deyirlər ki, bu belə olmalıdır. Heç bir şey olmadı. Bax, mənim çıxışım quracandır. İstəyiniz nədir, yaxşı, bax, bu müraciət? Mən istəyim cənab prezidentimizdən xahiş edirəm, bizi görüş istəyirik cənab prezidentimizdən. Əlimizdə olan faktlarla, bizdə çox faktlar var. Yəni, o faktları biz cənab prezidentimizə təqdim edək, baxılsın, bizi qəbul edəsin. Cənab prezidentimizdən xahiş edirik. Həqiqətən Boyat Musiqi Məktəbində çox bərbat aldı. Yanacaq qış uzunu. 2021-ci Vafşi Salyarka Solvid. 2021-ci ildə Vafşim bir damcı da olsa, bir sinifdə də olsa peş yanmıyıb. Yanıb odun peçi, onu müəllimlər özləri gətirir. Sonraki illərdə hər il 18 sinifə qarşı 4 dənə peş qoyulur. 4 dənə peş qoyulub ona yanacaq verir. 18 sinifin yerdə qalan 14 dənə sinifində yanacaq olmuyor. 4 sinifində biri öz direktorunu tanıyır. 3 sinifində. Onun plus məktəbin həyətində 2 il bundan, 2 il bundan qabaq kəsilən ağaçların kötükləri də var. Odun kimi yandırıblar. Bu yanacaqlar da olmuyor. Daha önce elektrik sistemi bərbat aldadır. Məktəbin özü bərbat aldadır. Onu da şikayət edirsən, deyir uşaq çıxsın. Uşaq niyə çıxsın? Kim deyir? Direktor. Necə yəni, şikayət etdiyinizə görə? Mənim müəllimlərə deyirmiş ki, şikayət elədiklərinə görə uşağı çıxardır. Hansı müəllimə deyib? Direktor. Siz direktorun özündən soruşdunuz mu belə bir söz deyib müəllimə? Bəlkə sizə yanlış məlumat veriblər direktorun adından? Məlumat verən müəllimlər hamısı dedi ki, direktor bu söz deyir ki, əgər uşaq məktəb bərbat haldadırsa deyirsiniz, onda uşaq çıxsın, işləməsin. Bəs yaxşı, bunu güya regiondan deyiblər bunlara. Bəs yaxşı, bu uşaq bu məktəbə gəlir, bu dövlət bir-birə büdcədən pul ayırır, buna bağlır. Siz niyə buna direktora, regionala yazılır ki, buna niyə göz yumursunuz? Heç kəs fikir vermir, heç kəs bax. Yuxarı dayışı, Nazirliyə, Məytuf yoxlanıldı, Ümid müəllim gəldi. Ümid müəllim gəldi, baxış keçirdi, vəziyyəti öz gözü ilə gördü, sakitləşdi, getdi. Heç bir tədbirdə görülmədi. Belə deyək də, Ümid müəllim ümidimizi gəldi qırdı. Gəldi qırdı. Belə çıxır ki. Hə, heç bir tədbirdə görülmür. Son olaraq istəyiniz nədir? Bu vəziyyət düzəlsin. Bu məktəb bərpa olunsun. Orada yaxşı şagirdlərimiz var. Daha oradan yaxşı şagirdlər çıxıb qıraqda oxuyub. Konservatoriyada, harada. Bu məktəb bərpa olunsun və ora savadlı bir rəhbər təyin olunsun. Savadlı. Rəhbər təyin olsun, məktəb işləsin.